Deməli, suallardan biri budur ki, Əhlüsünnə vəl cəmaanın əqidə məsələlərində üsulu və mənhəci nədir? Üsulu və mənhəci nədir? Cavab ondan ibarətdir ki, Əhlüsünnə vəl cəmaanın istər əqidə, istər əhkam məsələlərində əqidəsi və mənhəci kitabdır, birinci və sünnədir. Və xəlifə, raşidi xəlifələrin sünnəsi və bunları sələfin fəhmi ilə anlamaqdır. Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur, Qul in kuntum tuhibbun Allaha fəttəbi'uni. Əgər, de ki, əgər siz yəni Allahı sevirsinizsə, mənə tabi olun. Ali İmran surəsində. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olmaq, kitaba sünnən insan özünü hakim etmək, Bu, insanın yeganə dünyada bir müsəlmanın qurtuluş yoludur. Ona görə əhl-i sünnə və cəmaənin etiqadının əsasları bunun üzərində qurulur. Kitab və sünnə sələfin fəhmi. Kitab və sünnə və sələfin fəhmi. Sadəcə kitabı Quran-ı Kərimdən götürürük deyib, sünnəni tərk eləmək əhl-i sünnənin yolundan deyil. Necə ki, Allah Azza və Cəllə buyurur, Qul in kuntum tuhibbun Allaha. De ki, əgər siz Allahı sevirsinizsə, fəttəbi'uni Yuhbibukumullah, mənə tabi olun, Allah da sizi sevsin. Və yəğfir ləkum zunubakum və sizin günahlarınızı bağışlasın. Həmçinin başqa bir ayədə Allah Azza və Cəllə buyurur, Nisa surəsində gəlir, Mən yudir rəsulə fəqad əta Allah. Kim Peyğəmbər sallallahu aleyhi və səlləmə itaət edərsə, artıq Allaha itaət etmiş olur. Və həmçinin başqa bir ayədə gəlir, Həşr surəsində Allah Azza və Cəllə buyurur: "Və ma ataakumur rasulu fəxuzuhu və ma nahakum anhu fəntəhu." Sizə peyğəmbər sallallahu aleyhi və səlləm nəyi gətiribsə ondan möhkəm yapışın və sizi nədən çəkindiribsə ondan uzaqlaşın. Bu dəlillərin hamısı onu göstərir ki, sünnədən möhkəm yapışmaq dinin məstərlərindən biridir. Və həmçinin sahabələrin, yəni xəlifələrin sünnəsindən möhkəm yapışmaq Peyğəmbər sallallahu aleyhi ve sellem İmam Abu Davud'da gələn hədisdə buyurur: "Aleykum bi sunnati ve sunnati'l hulafa'ir rashidin el mehdiyyin min ba'di. Temassaku aleyha ve addu aleyha bin nawajiz." Mənim sünnəmlə və məndən sonra gələn hidayət üzrə olan raşidi xəlifələrin sünnəsindən möhkəm yapışın. Bundan azı dişlərinizlə tutun. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinin, eləcə də tabeinlərin və qiyamət gününə kimi onların yolu ilə gedənlərin fəhmi də çox önəmlidir kitab və sünnəni başa düşmək üçün. Ona görə sələflər adətən hər hansı bir məsələdə fətva vermək, hər hansı bir ayənin təfsirində, hədisin şərhində, hər hansı bir dinin məsələdə hökm oxumazlar ta özlərindən öncəkilərdən kimsə bunun haqqında danışmadıqca. Bu çox önəmlidir. Ona görə kiçiklərin bugün ortada olması fitnənin ən çox yayılma səbəblərindən biridir. Alimlər dura-dura cahillərin danışması, bir iki kitab oxuyan əlif bəyi öyrənənlərin bugün dini məsələlərdə fikir bildirmələri bugün İslam ümmətinin zəifləməsinin və parça-parça olmasının ən belə böyük səbəblərindən biridir. Ona görə elmin adı ilə gərək insan bilən insanlar danışsın sadəcə. Hansılar ki, məsələni bilirlər, kitabdan dəlilləri var, sünnədən dəlilləri var, sələfin o haqda dedikləri şeylərdən rəyləri var və bir məsələdən getmir, ümumiyyətlə, şəri məsələlərin hamısında belədirlər. Və belə insanlar danışdıqları zaman görürsən ki, hidayət və müsəlmanların arasında sevgi və birlik olur. Yoxsa sadəcə qısa bir müddət oxumuş, bir iki şeyi bilən insanlar ortaya düşdüsə, onda o zaman bir ayəni deyirsə, arxasında yüzlərcə şey nəfsinə görə danışılır. Ona görə Əli radiyallahu anhu xavariclərlə mübahisəyə gedəndə orada xavariclərin biri özlərinin əqidəsini təsdiqləyəsi ayə oxuyurlar. Deyir ki, dediyiniz haqdır, lakin batil məna qəst edirsiniz. Ona görə alimlərdə nur var həqiqətən. Elm əhlində, özünü elmə həsr eləyən insanların danışığında həqiqətən nur var. Ona görə həm də onlarda ixlas var və insanların sözləri ixlasına görə qəbul olunur. Ona görə bir gün bir nəfər gəlir, Həsənül Basri rahimahullaha tövsiyə eləyir. Baxın, görün nə gözəl qaydadır. Həsənül Basri tövsiyə qulaq asır, deyir ki, mən faydalana bilmədim.
ya mənim qəlbim xəstədir, ya da sən ixlasla danışmırsan. Sələflərdən başqası deyir ki, insanların sözləri, insanların təbliğatları onların ixlasına görə qəbul olunur. Ona görə bu məsələdə ona görə toxundum ki, çünki kitab və sünnəni sələfin anlayışı ilə götürən ən çox bunda özünü elmə həsr eləmiş insanlardır. Qısacası, əhl-i sünnə və cəmaanın əqidədə istər başqa məsələlər olsun, əqidəsi qurulur kitab və sünnənin, icmanın, sələflərin fəhminin üzərinə. İxlasla.com saytı tərəfindən təqdim olundu.